Milçəkdən çörək bişirməyə başlanıb. Bu barədə Rusiyanın Skolkovo İnnovasiya Mərkəzinin Zen platformasındakı kanalında məlumat verilib. Layihəni Arxangelsk vilayətindəki müəssisədə qara əsgər milçəkləri yetişdirən biolaboratoriya şirkəti həyata keçirir. Şirkət yağsız həşəratlardan tərkibində zülal miqdarı çox olan çörək hazırlamağı öyrənib. Araşdırma nəticəsində məlum olub ki, belə çörəklər daha uzun müddət saxlanılır və çörək kəsilməsə 5-7 gün xarab olur. Həmçinin qeyd olunur ki, unun hər kiloqramına 1-2 qram həşərat zülalı əlavə olunarsa, maya və mayasız xəmirin yetişmə prosesi 2 dəfə tez baş verir. Şirkət hesab edir ki, milçəyə qarşı insanlarda əks fikir olduğundan bu cür çörəklərə ilk vaxtlarda tələb olmaya bilər. Amma davamlı və inandırıcı izahlarla insanlarda belə çörəklərin normal və hətta faydalı olduğuna dair inam yaranacaq.